qanunsuz sərnişin daşıma fəaliyyəti ilə məşğul olan taksi sürücüləri cərimələnib. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi və Yerüstü Nəqliyyat Agentliyi paytaxtın bir sıra ərazilərində taksi fəaliyyəti ilə məşğul olan sürücülərə qarşı reyd keçirib. Məqsəd sürücülərin müvafiq icazələr əsasında fəaliyyət göstərməyə cəlb edilməsi və bu barədə maarifləndirilməsidir. Ümumilikdə 150-dən artıq sürücü ilə maarifləndirici söhbətlər aparılıb və onlara qanunvericiliyin tələbləri izah edilib.